Dərdini çəkməyə gücüm var mənim. Dərdini bükməyə içim var mənim. Ayrıca qəlibim, ölçüm var mənim. Bilmirəm, bilmirəm sən mənə inanarsan mı? Səni mənsizlikdən qopara biləm, ayağın tutduqca apara biləm. İtən sevincini qaytara biləm, bilmirəm, sən mənə inanarsan mı? Sən hələ kədərə tuş da deyilsən, bir gölə atılmış daş da deyilsən. Sən yurtsuz yuvasız quş da deyilsən, bilmirəm, sən mənə inanarsan mı? Ərk edib könlümə köçə bilərsən, ruhumu mey kimi içə bilərsən, sən məni sevgili seçə bilərsən, bilmirəm. Bilmirəm sən mənə inanarsan mı? Könlümü yurd etdim, gözümü yuva. Nəfəsim meh kimi sərin bir hava. Səni uzaqlara qoymaram daha. Bilmirəm sən mənə inanarsan mı? Hələ dəyişməyib Tanrının meyli. Hələ ki Məcnunu yaşadır Leyli. Deməyə sözüm var sinəmdə xeyli. Bilmirəm, sən mənə inanarsan mı? Bilmirəm, sən mənə inanarsan mı?